İlk dəfədir bizimlədilər və onların səslərini öyrənmək istəyirik. Çox sağ olun, minnətdarım. Əvvəla mən təşəkkür bildirirəm Rauf müəllimə, Azərbaycan Fotoqrafı Birliyinə. Çünki onların təşkil elədiyi açıq qapı mövzusu ki var. Hər ay bu təkrarlanır, bir də aylıq müsabiqə. Və əslində gənc fotoqraflar üçün, həvəskar fotoqraflar üçün bir növ stimul oldu və şərait yaranır ki, ümumiyyətlə onların gələcək planlarında, işlərində hər hansısa bir təkamül olsun. Hazırda rejissorumuz da hazırlayıb, tamaşaçılarımıza təqdim edir ki, bu sizin əlinizdədir, düzdür? Hə. Bu nədir? Xəzərin sahili deyəndə, yəni siz belə gördünüz. Xəzərin sahilində, düzdür, mən burada o fotonu çəkən vaxtı günəşin çıxmasını gözlürdüm, səhər tezdən idi. Bu da günəşin çıxmasına qədər olan bir kadr idi. Burada gördüyünüz kimi ulduz axını var göydə. Onu uzun, uzun pozlama deyirik biz. O mövzuda çəkilmiş bir şəkildir. Düzdür, təbii ki, ondan sonra yenə günəşin çıxmağını da çəkmişdim orada. Xəzərin sahilinə ait fotolardan biridir məndə. Gələcəkdə mən inanıram ki, növbəti aylarda da müsabiqələr olacaq. Yəni bu müsabiqə mənim üçün tək bu deyil. Bayaq Rauf müəllimin də məsləhətləşdik. Keçən il bizdə yayda Azərbaycan üzrə bir müsabiqə olmuşdum. Naxçıvanda birinci yeri tutdum. Sonra ilin sonlarına yaxın, 2009-cu ilin sonlarına yaxın Yunanistanda Azərbaycan günləri adlı bir foto sərgi var idi. Orada da bir neçə işlərim iştirak elədi. Düz gözüm gedə bilmədim. Sonda səhvələmsə sizinki oldu Rauf müəllim. Minnətdarlığımı bildirirəm. Çox sağ olun. Və hal-hazırda Rüstəm Hüseyni ilə də bir balaca söhbət etmək istəyirdim. Rüstəm bəy, sabahınız xeyirli olsun, xoş gəlmişsiniz. Bir çox beynəlxalq layihələrdə də iştirak eləmişsiniz və indi istərdik ki, siz təəssüratlarınızı bölüşəsiniz. Gəlir Rüstəmin fotosunu da yayınlayaq, tamaşaçılar görsün ki, biz hansı foto ətrafında danışırıq. Bəli, elə foto ətrafında da danışa bilərik, hal-hazırda tamaşaçılarımıza təqdim olunur. Bu foto adlanır boş çimərlik. Mən çimərlik necə göstərmək istəyirəm? Hər kəs çimərlik necə görür? O qədər adamlar, səs, güy, belə də də. Xəzərin sahili. Kimsə qaçır, kimsə üçlük eləyir. Bəli. Amma indi qış vaxtıdır. İndi çimərlik boşdur. Bəli. Və necə deyilir ki, dzəndir, sakitçilikdir. Bəli. Yəni bu hissi göstərmək istəmişdim. Çox maraqlıdır. Mənə deyim sizə ki, insanlar mövsümdə gəlirlər dənizdə, çimirlər, əylənirlər, istirahat edirlər. Amma mövsüm olmayanda da gedib gəlirlər. Yox, mən bir söz deyim sizə. Mövsümü olmayanda bu şəkil fotoqrafı biz sizinə çatdırmaq istədik ki, dənizlə sahil baş-başa qalıblar. Bir-birləri ilə söhbətləşirlər və yeni bir mövsümdə insanların axınını gözləyirlər. Və bir də burada mən çox mesajlar oxuya bildim bu foto ilə bağlı. Yəqin ki, Rauf müəllim də mənə razılaşar ki, həm də burada dəniz təmiz saxlamaq, ekologiyanı sevmək, yəni onu o qədər təmiz saxlamaq lazımdır ki, dənizlə sahilin o sevgisini bir-birindən ayırmamalı. Yəni mən... Necə ki, qışda belə təmizdir, eyni zamanda mövsümündə də bu cür qorunmuşdur. Dəniz bizim gözəlliyi. Bunu təmiz saxlamaq lazımdır və bu gözəlliyi çünki bizim uşaqlar da görsün. Bəli. Qorumaq lazımdır. Bəli. Təşəkkürlər, minnətdarım, çox maraqlıdır. Rauf müəllim, mən bilirəm ki, layihələriniz də çox olur. Mirlay müəllimin də layihələri, yəni bərabər işlər çox olur və inanıram ki, bu istedadlı fotoqraflarda üzə çıxmaqdadır. Xəyal danışmayacaq, mən bilirəm, xəyal danışmayacaq. Yox, gəl fikrini öyrənə bir cümlə də olsa. Xəyal yalnız və yalnız fotolarını çəkir, təqdim eləyir. Bugün isə xəyalın fotolarını göstərək, amma Rauf müəllimlə söhbəti davam etdirəcəyik. Yəni xəyala mən bir ipucu verim. O deyir ki, biz sözümüzü təsvirdə göstərik. Bəli, bəli. Yəni təsvirdə deyirik sözümüzü. Siz bayaqlar çox gözəl bir sözünüz ki, mesaj. Yəni, hər bir əsərin özünün bir mesajı olmalıdır. Hətta mən söhbət edəndə bizim redaktoruna dedim ki, fotoların altında hər hansı bir sözü yazmaq, o fotonu bir çərçivəyə almaq deməkdir. Yəni, hər kəs, tamaşaçı, hər kəs özü baxanda özünün bir nağılını uydurmağı bacarmalıdır və öz mesajını oradan oxumalı. Yəni ki, müəllifin verdiyi mesajı oradan özü kimi oxumalıdır. Bəli, yəni çərçivəyə sağlamalıdır. Yaradıcılığın da mənə elə gəlir ki, bir zirvəsi elə orada olur ki, hər kəs bir tamaşaçıya bir tapşırıq verir. Mən neynəmişəm? Sən bundan razı mısan ya yox? Bu yaxınlarda, deməli, Gürcüstanda mən oldum, orada... Deməli, beynəlxalq
FIAP'ın patronajlığına keçən beynəlxalq müsabiqədə deməli bizim Azərbaycandan 9 nəfər iştirak edirdi. Onun 7-si çox sevinirəm ki, qalib oldu. İndi mən onu açıqlamıram hansı mükafatı aldılar, necə oldu? Yəni bu hələ ayın 26-sından sonra bəlli olacaq. İş burasındadır ki, mən təsəvvür edirəm ki, 4 gün 7077 fotoya baxmışam. İnan Allah'a ki, yani o fotoğrafa baktığınızda her defa ben müelliflerin özüyle söhbət eləmək zorunda kalırdım ki, sen burada ne inanmışsın, sen bunu niye böyle çekirsin? Veyahut da ki, sen beni inandıra bildin ya yok. Ümumiyyətlə, bütün sənətlerde böyle bir şey deyik de, quruluş var. Yani tamaşanın özündə də, yazının özündə də, her hansı bir müellifin özünün fantaziyasına uygun oraya bir əlavələr gəlir və o her hansı bir yalanı sənə inandırmağa çalışır. Rauf müəllim, deməli beynəlxalq münasibətlərdən, əlaqələrdən danışdı, Gürcüstana getdi. Bu fotoqraflar birliyinin beynəlxalq münasibətləri, əlaqələri necədir? Bu, və 2020-ci ilə qısa olacaq. Qısa deyəcəm, bugünə qədər yəni bizim keçirdiyimiz çox layihələr olub. Hətta Şərq Əməkdaşlığı çərçivəsində 6 ölkə ilə hətta kitabımız da çıxıb, yəni yekun olaraq. Ondan sonra bugünə qədər Gürcüstanla, Belarusiya ilə, Türkiyə ilə. İndi hal-hazırda inşallah fevralda mən yenə də Kipr'ə gedirəm. Kipr'de orada bizim deməli memorandumlar imzalanır ve o memorandumlarda biz gələcək yaradıcı işlerimizle bağlı işler görürüz. Yani bakmayarak ki 15 gündə artık il başlayıb, uğurlar devam ediyor. Çünkü FIAP'ın fəxri adına layık görülən fotoğraflarımız da var idi ki, ötən həftə onlar bizim studiyanın qonağı oldular. Ve yine səhv etmirik isə yine 7 ad ora daxil olub, fəxri ad alıb. Bəli, mükafatlar alıb. Biz her birini təbrik edirik, uğurlar arzuluyoruz, uğurlarınız bol olsun ve teşekkürümüzü bildiririk ki, bugün səhər bizimle səhər çağı tamaşaçılarıyla birgə açdınız. Çox sağ olun. Bir çox sevindirici oldu ki, Rauf müəllim özü buyurdu, gəldi. Və Rauf müəllimlə də bərabər gənc istedadlı fotoqraflarımız buyurdu. Əl işlərini təqdim etdi. Araz Adiloğlu, Rüstəm Hüseynli və Xəyal Abbasov bugün səhər bizimlə bərabər oldular. Onlara da təşəkkürümüzü bildirir və uğurlarınız davamlı olsun. Bəli, Rauf müəllim, ustad dərsinə görə də çox sağ olun. Və səhər çağını davam etdirir, əziz tamaşaçılarımız davam etdirir deyəndə ki, biz sizinlə artıq sağollaşmalıyıq. Çünki saatlarımız 11-ə doğru gəlib çatır və bu o deməkdir ki, Nurana xanımla bərabər biz sizinlə bugünü sağollaşmalıyıq. Bəli, əziz tamaşaçılar, biz sizinlə sağollaşırıq. Sağollaşırıq ki, gedib yenə maraqlı məlumatları, qonaqları və süjetləri hazırlayıb. Sabah Mədəniyyət kanalının efirində yenə görüşünüzə gələk. Odur ki, səhər çağı bugünlü işini bitirsə də siz yenə Mədəniyyət kanalını izləməyə davam edirsiniz. Çünki növbədə sizi bir-birinə maraqlı verilişlər, konsertlər və filmlər gözləyir. Bəli, gözləyir. Çox maraqlı məlumatlar gözləyir və sabah həmkarlarımız sizinlə bərabər olacaq və odur ki, həftənin 5 günü səhər çağını mütləq izləyin. Sağ olun.
istirab kədər görmüsən Əgər vərəqləsəm talihini mən Nə qədər istirab kədər görmüsən Azadlıq yolda vuruşmasam sən Siləsi yaralı qüdrətli Bakı Azadlıq yolda vuruşmasam sən Siləsi yaralı qüdrətli Bakı Hazarın koy.